Xarici İşlər Nazirliyi 8 noyabr Azərbaycan Respublikasında Zəfər günü münasibəti ilə bəyanat yayıb. Bəyanatda 8 noyabr Zəfər gününün Azərbaycanın xalqının tarixinin şanlı səhifəsini təşkil etməklə beynəlxalq hüquq və ədalətin təntənəsi olduğu deyilir. Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünün təmin edildiyi, 1 milyona yaxın Azərbaycanlı məcburi köçkünlərin öz doğma evlərində yaşamaq hüququnun bərpa olunduğu bildirilir. 44 gün sürən hərbi əməliyyatlar nəticəsində münaqişənin hərbi siyasi yolla öz həllini tapdığı, müharibə sonrası Azərbaycan qarşısında azad olunmuş ərazilərinin yenidən tikinməsi və bərpası, bu ərazilərin minalarından təmizlənməsi kimi mühüm vəzifənin dayandığı vurğulanır. Azərbaycanın gələcəyə baxış strategiyasının əsasının dayanıqlı sülh, inkişaf və tərəqqinin təmin edilməsi təşkil edir. Ermənistanda revanşizmin və onun silahlandırılmasının birbaşa və ya dolayı şəkildə dəstəklənməsi cəhdlərinə son qoyulmalıdır deyə bəyanatda qeyd olunur.